Nəxşicahan Holding LTD Şirkətlər Qrupunun Batabat Restoranı MMC və Nəxşicahan Qrup Şirkətləri İttifaqı MMC məhkəməyə verilib. İqtisadiyyat AS saytının əldə etdiyi məlumata görə bununla bağlı Naxçıvan Muxtar Respublikasının Komersiya Məhkəməsinə müraciət olunub. Sözü gedən şirkətlərə maddi ziyanın ödənilməsi tələbi irəli sürülüb. İş icraata götürülüb və noyabrın 6-sında hakim Elşan Salmanovun sədrliyi ilə araşdırılacaq. Qeyd edək ki, Nəxşicahan Holdingin əvvəlki sahibi Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun oğlu Seymur Talıbov olub. Bir müddət əvvəl Holdingin yerləşdiyi bina Himal Holdingə satılıb. Bu ilin avqustunda isə Nəxşicahan Qrup Şirkətləri İttifaqı Saat Meydanı MMC-yə qoşulması şəklində yenidən təşkil olunub və həmin şirkətin hüquqi varisidir.